Salamlayıram yeni gündə sizləri gözəl bir, ideal bir həyət evi təqdim eləməyə gəlmişik. 2,5 sot torpaq sahəsinin içərisində inşa edilmiş kürsülü, bir mərtəbəli, 4 otaqlı möhtəşəm həyət evini sizlərə təqdim eləyirəm. Ünvanı sizlərə açıqlayım. Abşeron rayon Saray qəsəbəsi, polis bölməsinin tam yaxınlığında, mərkəzi yolun üzərində inşa edilmiş bu gözəl həyət evini təqdim eləməyə gəlmişəm sizlərə, dəyərli izləyicilərim. Evimizin dörd bir tərəfinə keçməyə yer var. Belə bir gözəl çöl görkəmi var. Gördüyünüz kimi yerdən kürsülüdür, kifayət qədər hündürdür. Zirzəmisindən rahatlıqla istifadə eləmək olar. Qaz, su, işıq daim fasiləsiz ünvanındayıq. Dəyərli izləyicilər, baxın. Geniş həyətimiz var. Kifayət qədər böyük həyətimiz. Rahat 4-5 avtomobil sərbəst daxil ola bilər istəsə içərisinə. Evin böyür hissəsidir. Baxın, böyrümüz belədir. Hər tərəfinə keçid, yəni normal qaydada. Bura zirzəmi qatıdır. Keçək evin içərisinə sizlərə məlumat verim. Dəyərli müştərilərimiz, sizlərin də satışda əmlaklarınız varsa, bizə müraciət edin. Tez bir zamanda satılmasında, alınmasında, kirayə verilməsində, hətta video təqdimatına görə əlaqə saxlaya bilərsiniz. Gəlib çəkib sizin öz adınıza belə reklam yerləşdirə bilərik, dəyərli dostlar, satışa. Keçək əmlakımızın içərisinə. Daxil olarkən bizi belə bir geniş koridor qarşılayır. Sağda geniş ölçüyə malik olan mətbəxdir. Sağ istiqamətində olan otaqlar yataq otaqlarımızdır. Ümumi sanitar qovşağıdır. Solda bir böyük yataq otağı və qonaq otağımız. Həyət evində ən böyük üstünlüyün biri də odur ki, pəncərələrinin hər birinin qarşısı açıq olmalıdır. Kifayət qədər geniş, iri həcmə məxsus olan qonaq otağımız. Baxın, normal qaydada, normal genişlikdə belə bir gözəl qonaq otağımız var. Burada yataq otağımızın biridir. Bir mərtəbəli 4 otaqdan ibarət. Yaxınlığında məktəb, böyük ticarət obyektləri, avtobus dayanacağı tam olaraq evin qarşı hissəsindədir, dəyərli müştərilərimiz. Ümumi sanitar qovşağımız qoşadaşla inşa edilib əmlakımız. Qiymət haqqında ətraflı məlumat almaq üçün ekranın aşağı hissəsində qiymət qeyd olunub. Burada bir yataq otağı. Hər bir otağımız normal genişlikdədir. Bura isə bizim uşaq otağı. Baxın. Normal həcmdə, normal genişlikdədir. Növbəti olaraq möhtəşəm sizlərə mətbəxi təqdim eləyirəm. Geniş ölçüyə malik. Baxın, kifayət qədər geniş ölçüsü. Vitrajlı pəncərəsi. İdeal bir. Diqqətinizə görə, vaxtınızı bizə ayırdığınıza görə təşəkkürlər. Sənəd tam qaydasında kupçadır.